Dəyərli dostlar, solumuzda 4 nömrəli məktəb, sağımızda icra hakimiyyəti. Baxın bu yerdə, bu ərazidə, Xırdalan şəhərinin tam mərkəzində iki otaqlı tam təmirli ev, 50 kvadrat iki otaqlı tam təmirli ev 39.500 manatla satılır. Hərəkət eləyək evdən çəkiş. Dəyərli dostlar, gəldik çatdıq evə. Baxın söhbət bu evdən gedir. Hardasa ümumi sahəsi 50 kvadrat olan iki otaqlı tam təmirli ev. İcra hakimiyyətinə yaxın, Xırdalan şəhərinin mərkəzinə yaxın, 4 nömrəli məktəbin 50 metr məsafəsində 39.500 manata tam təmirli iki otaqlı bir ev. Gəl əsas giriş qapısından tanış olaq. Keçək əsas giriş qapısı ilə tanış olmağa. Hərəkət eləyək. Baxın, bura evin əsas giriş qapısıdır. Əsas qapıdan evə daxil olduqda kombi aparatının yeri burada nəzərdə tutulub, qazın xətti kombi aparatı çəkilib. Burada girişdə sanitar qovşaq, qaz, su, işıq, bütün kommunallar ərazidə fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Hərəkət eləyək. Bura evin qonaq otağıdır. Və qonaq otağından yataq otağına keçid var. Tam təmirli 39.500 manat ilkin qiymət təyin olunub. Bu gün yenə real alan dostumuz gəlsin, qiymət ev sahibi ilə danışıq əsnasında müzakirə ediləcək. Dəyərli dostlar, siz də mülklərinizin, evlərinizin, kommersiya əmlaklarınızın alışında, satışında bizimlə əlaqə saxlayın. Biz sizlərə bu sahədə dürüst, operativ şəkildə xidmət göstəririk. İşlərinizin qısa müddətdə həll olunmasının zəmanətini veririk. Əlavə xərclərin yaranmaması üçün, əlavə get-gələ düşməmək üçün, problemlərdən uzaq olmaq üçün əlaqə saxlayın. Bu ev 39.500 manatdır. Tam təmirli iki otaqlı. Xırdalan şəhərində icraya yaxın 4 nömrəli məktəbin 50 metr məsafəsində. Sağ olun, salamat qalın.